Rusiyada populyarlaşan Azərbaycanlı bloger Hüseyn Həsənov Bakıya gəlib. PrimeTime.az xəbər verir ki, onun Park Bulvarda sevənləri ilə görüşü baş tutub. Hüseyn tədbirdə izdihamla qarşılanıb. Blogerlə görüşmək istəyənlər həmin məkana axın ediblər. Ən son xəbərləri PrimeTime-ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.